Salam əziz müştərilərimiz, yeni gələn oğlan üçün koftalardır. Bu mallar ancaq Xırdalanda və Lökbatanda əldə edə bilərsiniz. Çünki mal axşam çıxıb, hamısı türkü maldır, preslə yeni gəlib. 10 manatdan əldə edə bilərsiniz. 20-25 manat aldığınız koftalar Armani'nin, Versace'nin koftalarıdır. Fabrikasına kimi baxa bilərsiniz, etiketlərinə də baxa bilərsiniz. Material da bir-birindən gözəldir. Optavoyları 18 manata olan mal bizdə 10 manatdan əldə edə biləcəksiniz. Xırdalanda Göyçə marketindən üzbəüz məkan 120. Tapa bilməsə 050 771 93 55 əlaqə nömrəmizdə əlaqə saxlayıb mağazamıza yaxınlaşıb əldə edə bilərsiniz. İstəsəz Lökbatanda da yerimiz var. Qaradağ Şarlı Sarayının yanında svetofordan dönən kimi 100 metr irəlidə. Materiallarına bir-bir gəlin, bircə-bircə baxın, seçin, götürün. Hamısı bir-birindən gözəl koftalardır 10 manata. Yəni 10 manata bu cür malı məni elə gəlir ki, heç yerdən əldə edə bilməzsiniz. Çeşidlər çoxdur. Hələ paçkalarını, preslərini indi açırıq. Bu cür vitrində də mən göstərim. Hamısını çalışacağım, göstərim bir-bir. Vitrində də bax, bu cür çeşidlərdir. Hamısı da qalın, bir-birindən gözəl koftalardır. 10 manatdan gəlib əldə edə bilərsiniz. Rəngləri, çeşidləri, razmerləri, hər razmerə, hər zövqə uyğun. Oğlan üçün koftalar istəyirlər, bu da oğlan üçün koftalarımız. Bütün çeşidlərin hamısından əldə edə bilərsiniz. Gucci falan, bütün fabrika ilə var. 10 manatdan gəlib əldə edə bilərsiniz. Bax, çeşid-çeşiddi, razmerləri ilə də seriyası ilə də hamısı. Kargodan çıxan kimi axşam oldu, yəni promo gətirmişik Xırdalanda və Lökbatanda mağazamıza. Sədərəkdə bunlardan yoxdur. Və biri-birindən gözəl çeşidlərdir hamısı. Hələ yenə də mal açılır, videosunu çəkib tamamilə paylaşacağım. YouTube-da da izləyin, Instagram-da, TikTok-da səhifəmizi izləyin. Harada yazsaz, bütün mallar altdan xətt, 3 altdan xətt azın yazsaz, səhifəmizi izləyə bilərsiniz. Instagram-da, YouTube-da hər yerdə səhifəmiz var.